İndi isə hər zaman diqqət mərkəzində saxlanılan peşə təhsili ilə bağlı bir maraqlı süjet təqdim edirik. Bəli, Muxtar Respublikada sahibkarlıq fəaliyyətinin genişləndirilməsi, yeni sənaye tikinti, xidmət və emal sahələrinin yaradılması əmək bazarında peşə təhsili kadrları olan tələbatı daha da artırır. Odur ki, peşə məktəblərinin inşa edilərək istifadəyə verilməsi, onların maddi-texniki bazasının gücləndirilməsi ixtisaslı kadr hazırlığına əlverişli şərait yaradır. Görülən işlər, həyata keçirilən məqsədyönlü tədbirlər iş axtaran şəxslərin və gənclərin müvafiq peşələrə yiyələnmələrində mühüm əhəmiyyət kəsb edir. Gəlin, daha ətraflı əməkdaşımızın süjetindən izləyək. Naxçıvan Regional Peşə Tədris Mərkəzinin yaradılmasında əsas məqsəd müdavimlərin ayrı-ayrı peşələrə mükəmməl yiyələnmələrinə, onların ixtisaslı kadrlar kimi formalaşmalarına lazımi şərait yaratmaqdır. İş axtaran və işsiz şəxslər əmək bazarının tələbatına uyğun olaraq bu təhsil müəssisəsində müxtəlif peşələrə yiyələnir, yenidən hazırlıq keçir, ixtisas artırma istiqamətində təhsil alırlar. Bütün bunlarsa onların məşğulluğunun təmin olunmasına, eləcə də müəssisə və təşkilatların eyni zamanda özəl sektorun ixtisaslı kadrlarla təminatında mühüm rol oynayır. 2019-2030-cu illər üçün Azərbaycan Respublikasının məşğulluq strategiyasının qarşıya qoyduğu vəzifələrə uyğun olaraq Muxtar Respublikada əmək bazarının tələbləri əsasında peşə təhsili sisteminin təkmilləşdirilməsinə də xüsusi diqqət yetirilir. Bu, peşə təhsili sisteminin inkişaf etdirilməsi ilə yanaşı, təhsil və əmək bazarı arasında kəmiyyət-keyfiyyət göstəricilərinin artırılması baxımından da əhəmiyyətlidir. Mərkəzdə müxtəlif kabinələr, emalxanalar və elektron lövhəli otaqlar fəaliyyət göstərir ki, bu da müdavimlərin yüksək səviyyədə təhsil almalarına müsbət təsir göstərir. Bizim mərkəzimizə bir çox gənclər müraciət edirlər. Demək olar ki, burada bir çox peşə kursları vardır. Bizim kursumuz isə bərbər manikürçü kursudur. Biz bu bərbər manikürçü kursunda saç düzümləri haqqında geniş məlumat veririk. Dərslərimiz demək olar ki, həm nəzəridir, həm praktiki şəkildə keçirdirik. Bizə müraciət edən gənclərə gəlirlər, bunlar ki, bizim müdavimlər olur. Bu müdavimlərə saç düzümü haqqında geniş, dərin məlumat veririk ki, onlar bu sahəni daha da dərin mənimsəsinlər. Bizim müdavimlərimiz burada bu sahəni dərin qavrayandan sonra xidmət mərkəzlərində işlə təmin olunurlar. Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiya Nazirliyi tərəfindən işçilərin zəruri peşə istiqaməti üzrə biliklərinin artırılması, habelə müvafiq peşə ixtisasına yiyələnmələri diqqətdə saxlanılır. Nazirliyin 2021-ci il iş planına əsasən peşə ixtisasına malik olmayan bir sıra əməkdaşlar, bir sıra rabitə mütəxəssisləri iyun ayının 1-dən etibarən bir aylıq müddətində kurslara cəlb olunmuşdur. Kurslarda müdavimlərə keçirilən peşə yönümlü fənlərdə rabitə avadanlıqları, elektrotexnika, palyacı şkaflan və kabel qurğularının montajının öyrənilməsi tədris olunmuşdur. Keçirilən kursda müdavimlərə nəzəri və praktiki biliklərinin artırılması üçün köməklilər göstərilir. Qeyd edim ki, ixtisas artırma kursları digər rayonlarda əhatə ediləcəkdir. Kursu bitirən hər bir iştirakçı müvafiq olaraq sertifikatla təltif olunacaqdır. Əyani vəsaitlərin, müasir informasiya-kommunikasiya vasitələrinin köməyi ilə keçirilən dərslər müdavimlərin biliklərinin artmasına lazımi şərait yaradır. Naxçıvan Regional Peşə Tədris Mərkəzində tədris olunan kurslarda təhsil olan müdavimlərin istehsala təcrübələri müvafiq olaraq istehsala sahələrində keçirilir. 2021-ci ilin aprel ayı ərzində Muxtar Respublikada keçirilən əmək yarmarkalarında 253 müəssisə, idarə və təşkilatdan təqdim olunan 1691 boş iş yerləri üzrə 214 nəfərə göndəriş verilib və işlə təmin olunublar. İşlə təmin olunanlardan 23 nəfərini qadın, 45 nəfərini isə gənclər təşkil edib. Babək şəhər sakini Əkbərova Qumru Etibar qızı 30 avqust 2019-cu il tarixində məşğulluq tərəfindən Naxçıvan Regional Peşə Tədris Mərkəzinin aşbazlıq kursuna daxil olmuşam. Orada aşbazlığın bütün sirlərini öyrənmişik. Bitirdikdən sonra işlə təmin elədilər. Hal-hazırda Babək şəhər bir nömrəli uşaq bağçasında aşbaz işləyirəm.
Gənclər fondunda elektrik ocaqçı vəzifəsində çalışıram. Gənclər fondu işlə təmin olunduqdan sonra Naxçıvan Regional Peşə Tədris Mərkəzində elektrik kursuna göndərildim. Burada bu peşənin sillərini yiyələndim. Kurs zamanı kursun təcrübəli mütəxəssisləri tərəfindən həm nəzəri, həm də praktiki cəhətdən bizlərə peşənin sillərini öyrətdilər. Mən də bu peşənin bizə tədris olunan dərslərdə səylə çalışaraq bu peşənin sillərini yiyələndim. Seçdiyim peşəni çox sevirəm. Hal-hazırda indi Gənclər Fondu elektrik sahəsində hər hansı nasazlıq olarsa vaxtında aradan qaldırmağa, elektrik avadanlıqlarının sazlığına nəzarət edə bilərik. Bu təhsil müəssisəsində əmək bazarının tələbatına uyğun, eyni zamanda unudulmaqda olan peşələr üzrə kursların təşkili də diqqət mərkəzindədir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2009-cu il 7 fevral tarixli Naxçıvan Muxtar Respublikasında Xalq yaradıcılığı günlərinin keçirilməsi haqqında sərəncamının icrası ilə əlaqədar olaraq xalq tətbiqi və milli xalçaçılıq sənəti ənənələrinin inkişaf etdirilməsi üçün qalayçı, misgər və tənəkəçi, ağac üzərində oyma, toxucu, keçəçi və xalçaçı peşələri üzrə də kurslar təşkil edilib. Ötən dövrdə kənd xidmət mərkəzlərinin kadr təminatı ilə bağlı verilən tapşırıqların icrasına uyğun olaraq dərzi sexləri, bərbərxana və qadın gözəlliyi salonlarında çalışmaq istəyən şəxslərin müvafiq peşələr və digər xidmət sahələri üzrə kursları da təşkil olunub. Mən Qulyabar xan, Babək Şəhər Rabitə İdarəsindən bir aylıq ixtisas artırma kursuna görə gəlmişik. Burada bizə keçirilən dərslər nəzəri biliyimizin artırılmasına müsbət təsir göstərir. Mən Cəhri qəsəbəsindəki mədəniyyət evində işləyirəm. 2020-ci ildə biz Naxçıvan Regional Peşə Tədris Mərkəzinə müraciət etdik. Orada kurs keçdik, toxuculuğun daha da sirlərini öyrəndik, bilmədiklərimizi bizə öyrətdilər, bilmədiklərimizi də öyrəndik, toxuculuğun daha da dərin sirlərini öyrəndik, toxuculuq bizlərə ta qədimdən qalıb, nənələrimizdən qalıb, mənə də nənəmdən keçib, nənəm də toxucu olub, mən də ondan öyrənmişəm. Dərinə üzvlərinə bu sənəti öyrədirik, toxuculuq sənətini, toxuculuq sənəti istəyirik daha da yayılsın, daha da genişlənsin, gənclərimiz öyrənsin, toxusun. Muxtar Respublikada sağlamlıq imkanları məhdud və hərbi xidmətdən yeni tərxis olunan şəxslərin peşə kurslarına cəlbinə də xüsusi əhəmiyyət verilir. Günümüzdə iqtisadiyyatın bütün sahələrində ali təhsilli mütəxəssislərlə yanaşı peşə ixtisaslı kadrlara da ehtiyac duyulur. Bu da peşə təhsilinin vacibliyini göstərir. Mərkəzdə təhsilin yüksək səviyyədə təşkili, müdavimlərin ayrı-ayrı ixtisaslara mükəmməl bələd olmaları artıq peşə təhsili sahələrinin inkişafına, peşə təhsilli ixtisaslı kadrların formalaşmasına geniş imkanlar yaradır.